CBC FM'in. CBC FM'in dinləyicisi studiyada Bəxtiyar Həsənovdur. Avropa İttifaqı Şurasının prezidenti Charles Michel'in təşəbbüsü ilə 14 dekabr tarixində Brüsseldə Azərbaycan Respublikasının prezidenti İlham Əliyev və Ermənistan Respublikasının baş naziri Nikol Paşinyanın üçtərəfli görüşünün habelə Azərbaycan Respublikası prezidenti ilə Avropa İttifaqı Şurasının prezidenti arasında keçirilmiş iki tərəfli görüşün nəticəsi olaraq humanizm prinsiplərinə sadiqliyinin təzahürü kimi Azərbaycan 19 dekabr tarixində 10 nəfər erməni əsirli hərbi qulluqçunu Avropa İttifaqının vasitəçiliyi ilə Ermənistan tərəfinə təhvil verib. Daha ətraflı hərbi ekspert Şair Ramaldanov danışacaq. Şair müəllim, salamlayırıq sizi. Salam. Şair müəllim, ilkin olaraq Azərbaycanın bu humanist addımı ölkədə və dünyada necə qiymətləndirilir? Mən deyim ki, bu addımı Azərbaycan birinci dəfə atmır. Siz bilirsiniz ki, indiyə kimi yəni artıq vətən müharibəsindən sonra bir neçə dəfədir biz əsirləri qaytarırıq. Bu müharibə belə deyək, əsirləri kimi sayılmır. Çünki onlar müharibədən sonra əsir düşmüşdülər. Bəli. Və bir hissəsi də bilirsiniz ki, 16 noyabrda sərhəddə Azərbaycanla Kəlbəcər istiqamətində təxribat törədəndə düşənlər də var. Mən deyərdim ki, əlbəttə, bütün bu əsirlərə yəni biz bunu belə adlandırırıq və yaxud bunları ermənilər belə adlandırır. Yəni bütün bu qanun, Azərbaycan qanunu pozub və Azərbaycanda belə deyək, saxlanılan insanlara cinayət işi qaldırdı. O cinayət işi qaldıranda onların cinayət mənsubiyyəti və yaxud cinayət törətdiyi ağırlığı nəzərdə alınır. Əgər onların qəli qana batmıyorsa, əgər orada yəni belə deyək ki, yəni cinayət tərkibi çox ciddi deyilsə, əlbəttə Azərbaycan devləti tərəfindən, rəhbərliyi tərəfindən belə bir humanizm atmağa atılır və onlar qaytarılır. Onlar nətər olsa da əlbəttə onlar bu qanunu pozublar və cinayətdə məhsul, yəni cinayət tərkibli hərəkət ediblər. Ancaq ki, yəni burada müəyyən bir şəkildə insan həyatında və yaxud Azərbaycan ərazisində belə deyək, əli qana basmıyorsa mən dediyim kimi, yəni bunlar hamısı nəzərə alır. O bir tərəfdən bilirsiniz ki, Azərbaycanla Ermənistan arasında yəni qaçqın, daha doğrusu bu əsirlərin dəyişdirilməsi ilə bağlı və yaxud komissiya işləyir. Əlbəttə o komissiyanın da nəticələri burada müəyyən bir rol oynayır. O bir tərəfdən bilirsiniz ki, son zamanlar elə bu yaxınlarda Brüsseldə üç tərəfli görüşdə bu məsələ də qaldırılmışdır və bu məsələ ilə də bağlı Azərbaycan prezidenti cənab İlham Əliyev Azərbaycanın mövqeyini orada bildirmişdir və bunun nəticəsi olaraq belə deyək, humanist addım ataraq Azərbaycan tərəfi bir daha beynəlxalq hüquq normalara öz belə deyək, hörmətini bildirərək, o bir tərəfdən yenə də bütün bu erməni vəhşiliklərinə baxmayaraq yenə də humanist addım, birinci addımı məhz Azərbaycan atır. Və Azərbaycan da bundan göstərir ki, Azərbaycan Ermənistanla qonşuluq siyasətinə və belə deyək ki, beynəlxalq normalar çərçivəsində, hörmət çərçivəsində inkişafına maraqlıdır. Və bu da həmən o maraqlı olmasının nəfər deyirlər bir addımıdır. Şair müəllim, ümumiyyətlə hərbi əməliyyatlar bitəndən sonra Azərbaycan humanist addım olaraq ümumilikdə neçə erməni əsilli hərbi qulluqçu və mülki şəxsi təhvil verib? Mən indi onun qeydiyyatını aparmıraq. O komissiyada var. Mən indi bu saat bəlkə də səhv deyərəm. Məsələ onda deyil. Yəni bir nəfərdir, beş nəfərdir ya da ki, 50 nəfərdir. Mənə elə gəlir ki, bu addımın özü birinci növbədə Azərbaycanın bugün mövqeyini göstərir və bir daha deyirəm, Azərbaycanın
Bu adımı ilə bir daha düşünürəm ki, Azərbaycan məhz sülhə istiqamətləndirilməsini göstərir və bununla da müəyyən bir şəkildə Ermənistana nümunə olaraq hansı istiqamətdə Azərbaycan qonşuluq əlaqələri inkişaf etdirmək niyyətində olmağını göstərir. Mənə elə gəlir ki, əsas bu digər məsələ fərdir göstərici deyil. Hər halda bilirsiniz, Azərbaycan tərəfində yəni bu komissiya işləyir. Çox buna qədər insan Azərbaycanın birinci Qarabağ savaşında itkin düşüb və əsir düşənlər, daha doğrusu əsir düşənlərin yani bir birgə fəaliyyətinin nəticəsində olan nəticələrdir və düşünürəm ki, burada say təsiri o qədər də vacibdir məncə. Şair müəllim, ətraflı cavablarınıza görə təşəkkür edirəm. Çox sağ olun. Alo. Ətraflı cavablarınıza görə təşəkkür edirəm. Çox sağ olun. Alo. Şair müəllim. Bəli. Təşəkkür edirəm ətraflı cavablarınıza görə. Buyurun. Buyurun. Çox sağ olun. Sağ olun. Həmsöhbətim hərbi ekspert Şair Ramaldanov idi. CBC FM-i dinləməyə davam edin, sağlıqla qalın.